Ehtiram Bey, hoş gördünüz Parlament 2015 verilişinde. Bildiyimiz kimi Milli Məclis seçkiləri gəlir qarşıdan və demək olar ki, çox az vaxt qalıb. Siz də bu seçkilərdə iştirak üçün öz namizədliyinizi irəli sürmüsünüz. Məlumat verərdiniz, ilk öncə bu seçki təbliğatı dövründə nə işlər gördünüz və hazırlıqlarınız bu az vaxtda nə yerdə qalıb? Təşəkkür edirəm, Ülviyyə xanım. Parlament seçimləri xalqın ictimai həyatında mühüm bir hadisədir. Biz seçkilərə iki mərhələdə başladıq. Birinci mərhələ artıq imza toplama mərhələsində biz seçicilərin üstünlük verdi ki, qapıları bir-bir döyək və onların problemlərini yaxından izləyək. Biz buna nail olduq və artıq 500 imzadan artıq 500 biz DSK-ya təqdim etdik. DSK-da heç bir problemsiz bizim imzalarımızı təsdiqlədi. İkinci mərhələdə artıq biz təbliğat təşviqat kampaniyasına başladıq. Təbliğat təşviqat kampaniyasında biz posterlərimizi lövhələrə vurduq. Bir şey qeyd edim ki, bu posterlər lövhələr 30 dairə var. 30 dairələrin hər biri məktəb və bağçaların həyətindədir və bu lövhələr daxildə yerləşir. Bu da namizədin təbliğat təşviqat kampaniyasına çox ciddi zərər vurur. Çünki vətəndaşlar o lövhələri görmür. Orada görənlər sadəcə uşaqlar və bağçaya gedən, məktəblər və bağçaya gedən uşaqlar olur. Bununla bağlı DSK-ya və yaxud Mərkəz Seçki Komissiyasına şikayət etmişsiniz? Bununla bağlı DSK-ya şikayət etdik və DSK dedi, artıq biz təyin etmişik lövhələri, bundan sonra dəyişə bilmərik. Necə oldu ki, partiyadan deyil, bir tərəf olaraq namizəd oldu? Biz bildiyiniz kimi, biz Azərbaycan Xalq Səfəsi Partiyasına Razi Nurullayev qolundayıq. Mən 2009-cu ildə partiyanın üzvüyəm. 2009-cu ildə, 2010-cu ildə namizədliyim verdiyim 32-ci dairədə. Demək olar ki, həmin ərazidə yaşadığım üçün Suraxanı Gənclər Komitəsinin sədri olmuşam. Artıq müəyyən dövrdən sonra Əli Kərimin siyasətini dəstəkləmədim və bir neçə tənqidi yazılarımdan sonra məni partiyadan çıxartdılar. Nəinki məni və bir neçə gənci də məndən bərabər partiyadan çıxarıldı. Mən indi hal-hazırda namizədliyim verdiyim dairə mənim 24 ildir yaşadığım bir ərazidir və burada artıq seçicilərlə və 39 min seçici var bizim ərazidə. Bunların problemlərin ən yaxından mən görmüşəm. Çünki 25 ildir bir ərazidə yaşamışam. Siz bu seçicilərlə görüşəndə Suraxanı əhalisi ən çox sizə hansı şikayətlərdən, hansı problemlərdən şikayət edirlər? Suraxanı əhalisi biz ikinci mərhələdə yenə də digər namizədlərdən fərqli olaraq biz nümayəndələrimiz deyil, özümüz qapı-qapı gəzdik və hər bir yüzlərlə qapı döydük. Bu zaman seçicilərlə yaxından tanış olduq, seçicilərin problemlərlə yaxından danış olduq. Bizim ərazi 32 sayılı Suraxan üçün seçki dairəsinin ərazisinə düşən Yeni Suraxanı, Bülbülə Əmircan ərazisi. Demək olar ki, burada problemlər saydıqca çoxdur. Həqiqətən Yeni Suraxanı ərazisində yol problemləri, kanalizasiya problemləri, su problemləri olduqca çoxdur. Yəni, burada kanalizasiya problemləri demək olar ki, Sovetin dövründən qalma borlardır. İnsanlar burada ayda bir dəfə, həftədə bir dəfə bu kanalizasiyalar daşır, problemlər yaradır. İkinci digər yol problemidir. Demək olar ki, bəzi yerlərində ümumiyyətcə yol pis vəziyyətdədir. Biz hər bir qapı döyərkən bizə yolları düzəltməyi, kanalizasiyanı düzəltməyi, su xəttini düzəltməyi bizə tələb edirlər. Amma biz buna baxmayaraq, əslində millət vəkilinin işi yol çəkmək və yaxud da kanalizasiya çəkmək deyil. Mən onlara vəd etdim ki, sizin bu problemlərinizi layihə şəkilində sənədləşdirir Milli Məclisdə, əgər seçilərəmsə, Milli Məclisdə səsləndirməyə hazıram.
Kimlərin boş vədlər verdiyini düşünürsünüz və sizcə bu vədlərdir o namizədləri millət vəkili edən? Bildiyiniz kimi mənim platformam yoxdur. Platformam ona görə yoxdur ki, mən platformamı seçicilərin üzərinə bıraxdım və ümid edirəm ki, seçilərəmsə platformamı mənim seçicilərim yazacaq. Biz bundan əvvəlki namizədlər, bax, biz bayaq sadaladığımız problemlərin hamısı demək olar ki, köhnə ex-deputatın dövründə olub. Yəni, yeni surax, Bülbülə və Əmircanda bir insanların, vətəndaşların bir hissəsi tanıyır demək olar ki, ex-deputatı. Amma yeni surağanda ümumiyyətcə ayağı dəymiyib deputatı. Ümumiyyətcə orada tanımırlar deputat kimdir, deputat nə deməkdir hətta o vəziyyətdədir. Birinci dəfədir iştirak edirsiniz seçkilərdə? Bəli, birinci dəfə. Necə düşünürsünüz? İlk dəfə iştirak həm gənc kadr olaraq. Sizin Milli Məclisdə deputat seçilmə şansınız nə qədər ola bilər? Mən bir gənc namizəd kimi deyərdim ki, hətta ən gənc namizəd sayılıram bu seçimlərdə. Artıq cəmiyyət eyni simalardan yorulub. Biz bunu qapı-qapı insanlarla, vətəndaşlarla əlaqədə olanda artıq onların da bizə olan münasibətindən gördük. Eyni simalardan yorulub cəmiyyət artıq. Yeni simalar gəlməlidir. Nəinki mən və digər namizədlər də gəncliyə yol açmalıdırlar, yol verməlidirlər və gənclik yeni düşüncəsini, intellektuallığını cəmiyyətə çatdırmalıdır. Ehtiram bəy, danışdınız ki, artıq insanlar eyni simalardan yorulublar, yeni simalar gərəklidir. Siz də bir yeni sima olaraq və gənc kadrsınız. Seçiləcəyiniz təqdirdə nə işlər görəcəksiniz? Planlarınız nədir? Deputat xalqın danışan dilidir. Biz çalışacağıq bu. Bizim posterimizə də yazıb, boş vədlər bitdi, artıq iş zamanıdır. Biz heç bir vətəndaşa, bizim ərazidə 39 min seçici var, heç bir vətəndaşa biz sizin suyunuzu, qazınızı, nə bilim, asfaltınızı, yollarınızı düzəldəcəyik demədik. Biz onların ən azından problemlərini, ən azından sənədləşdirib, layihə şəklində biz Milli Məclisdə səsləndirəcəyik. Sonda seçicilərə sözünüz və seçki mühiti haqqında fikirləriniz? Seçicilərə sözüm demək istəyirdim ki, əziz seçicilər, öz seçki haqqınızdan istifadə edin, gəlin seçkilərə, öz haqqınızı tələb edin və ümidinizi itirməyin. Çox sağ olun. Təşəkkür edin.